Hər kəsə salam, mən Məmməd Leygün. Bugün danışacağımız mövzu responsive dizayndır. Hansı ki, nəzərə alsaq ki, günümüzdə veb saytların bir çoxuna telefonla daxil olunur və bu mövzu çox böyük əhəmiyyət kəsb edir. Hansı ki, front-end developerın bilməli olduğu əsas mövzulardan biridir və günümüzdə bu son dövrlərdə mobile first design anlayışı da ortaya çıxıb. Hansı ki, bu anlayış elə responsive dizayna gəlib çıxır. Məsələ orasındadır ki, əvvəllər biz veb saytları əvvəlcə desktop üçün yazırdıq, daha sonra isə mobilə uyğunlaşdırırdıq. İndi isə artıq bəzi veb saytlarda bu əksinə olmağa başlayır. Əvvəlcə biz veb saytı çalışırıq ki, mobil uyumlu edək, daha sonra isə onu desktopa uyğunlaşdıraq. Biz responsive dizaynda mütləq minimum və maksimum vizlərdən istifadə edirik ki, bunlar arasında da müəyyən fərqlər var. Hansı ki, biz əgər minimum vizdən istifadə ediriksə, bu zaman tutaq ki, minimum viz 768 piksel deyiriksə, 768-dən yuxarı ekranlar üçün nəzərdə tuturuq. Yox, əgər biz max viz 768 piksel deyiriksə, bu zaman isə 0-dan 768-ə qədər tuturuq ki, bu ölçülər breakpointlər adlanır və breakpointlər müəyyən standartlara uyğunlaşdırılıb əslində. Tutaq ki, 576, 0-dan 576-ya, 576-dan 768-ə, 768-dən 992-yə, 992-dən 1024 və yaxud da 1124 də götürə bilərik. Daha sonra 1280 və daha sonra isə 1440 və ondan böyük ekranlar üçün biz veb saytın mütləq responsivini, yəni bu ölçülərə uyğunlaşdırmalıyıq və bu ölçülərdə veb sayt normal şəkildə açılmalıdır. Bundan əlavə olaraq CSS-in frameworkləri, hansılar ki, əsas ən populyarları Bootstrap və Tailwind mütləq şəkildə responsiv və uyğunlaşdırılmış şəkildə gəlir ki, onlar öz daxilində breakpointləri small, medium, large, x-large kimi class infixlərlə işarələyirlər. Bundan əlavə olaraq da onlar bütün bu dediyimiz frameworklər minimum viz vasitəsilə işləyir. Yəni ki, məsələn, minimum viz 768 piksel medium class infixinə uyğunlaşdırılır və biz əgər medium class infixində hər hansısa bir elementi tutaq ki, display-ni none eləyiriksə və onu göstərmiriksə, artıq o 768-dən böyük ekranlar üçün də görünmür və biz onu harda ürəyimiz istəyirsə dayandırıb təzədən blok eləyə bilərik ki, bunları da class infixlər vasitəsilə edə bilirik. Bugünkü mövzumuz bu qədər. Sağ olun.